Salam, hörmətli tələbələrimiz. Bu günlər biz dövlət qulluğu fənninin tədrisinə başlayırıq. Mövzumuz dövlət qulluqçularının mükafatlandırılması və məsuliyyətidir. Plan dövlət qulluqçularının mükafatlandırılması, dövlət qulluqçularının məsuliyyəti. Dövlət qulluqçularının mükafatlandırılmasının növləri və qaydaları haqqında əsasnamə Azərbaycan Respublikası Prezidentinin 2002-ci il 24 avqust tarixli 774 nümrəli fərman ilə təsdiq edilmişdir. Bu əsasnamə dövlət qulluğu haqqında Azərbaycan Respublikasının qanununun 24.1 maddəsinə əsasən hazırlanmışdır və dövlət qulluqçularının mükafatlandırılmasının növlərini və qaydalarını müəyyən edir. Mükafatın müəyyən edilməsi üçün götürülən devir hesablaşma devri və mükafatlandırmanın şərtləri və dövlət qulluqçularının işlədiyi dövlət orqanı rəhbəri tərəfindən müəyyən edilir. Dövlət qulluqçularının işinin nəticələrinə görə mükafatlandırmanın növləri üzrə həvəsləndirilmə. Kollektiv mükafatlandırma və fərdi mükafatlandırmadır. Bunların ayrı-ayrıqda izahatına sizə verəcəyik. Dövlət qulluqçularının kollektiv mükafatlandırılması aşağıdakı halda həyata keçirilir. Dövlət orqanlarının fəaliyyətinə əsas istiqamətlər üzrə işlərin vaxtında və keyfiyyətlə yerinə yetirilməsidir. Mülhüm dövlət tapşırıqlarının dövlət orqanı tərəfindən vaxtında yerinə yetirilməsidir. İşin nəticəsinə görə kollektiv mükafatlandırılma zamanın müəyyən edilməsi üçün götürülən devri hesablaşma devridir. Analıq məzuniyyətində olma, startçıların ixtisarı ilə əlaqədar işdən azad olma, hərbi xidmətə çağırılma, ixtisas artırma kurslarında olma, digər üzrlü səbəbdən tam işlənilməmiş dövlət qulluqçuları üçün onların faktik işlədiyi devrə görə mükafatlar hesablanır. Xəstəliklə əlaqədar işdə olmayan işçiyə mükafatın verilməsi məsələsi hər bir konkret halda onun işlədiyi dövlət orqanı rəhbərləri tərəfindən müəyyən edilir. Hesablaşma dövründə işdən azad edilmiş dövlət qulluqçusunun həmin dövr üçün müəyyən edilən mükafat ödənilmir. Dövlət qulluqçusunun növbəti məzuniyyətdə olduğu dövr mükafatı hesablanarkən götürülən hesablaşma devrinə nəzərə alınır. Dövlət qulluqçularının kollektiv mükafatlandırması staj müddəti 1 il başa çatmış olan qulluqçuya, startçıya şamil olunur. Dövlət qulluqçularının fərdi mükafatlandırması aşağıdakı hallarda həyata keçirilir. Rəhbərliyin tapşırıqlarının vaxtında və keyfiyyətlə yerinə yetirilməsi, normativ hüquqi aktın layihələrinin hazırlanması və qəbul edilməsi, fərqlənməsi. Dövlət orqanları rəhbərləri dövlət qulluqçularının xüsusi əhəmiyyətli vacib tapşırıqlarının mürəkkəb işlərin yerinə yetirilməsi ilə əlaqədədir. Həmçinin layiqli işinə görə bayramlar və yubileylər zamanı birbaşa olaraq fərdi qaydada bir dəfəlik mükafatlandırıla bilər. Dövlət qulluqçularının vəzifə borçlarının yerinə yetirərkən səylə çalışması hər tərəfli mükafatlandırılır. Dövlət qulluqçularının mükafatlandırılmasının növləri və qaydaları qanunvericiliklə müəyyənləşdirilir. Məsələn, polis əməkdaşlarının məsuliyyəti və mükafatlandırılması barədə Azərbaycan Respublikasının polis haqqındakı qanunun 31-ci və 33-cü maddələrində qeyd edilir. Dövlət qulluqçularının xidmətdə peşəkarlıq səviyyəsinin artması və vəzifə borçlarına və andına sədaqətli dövlət tərəfindən qiymətləndirilir. Onun xidmətlərinin dövlət tərəfindən təsdiq edilməsi, vətənə xidmətə görə ordeni 3-cü dərəcəsi, dövlət qulluğunda fərqlənməyə görə medal ilə və digər orden medallarla tərtib olunmasında, habelə Azərbaycan Respublikası fərqli adların almasından ibarətdir. Dövlət qulluqçularının orden və medalla tərtib olunması və onlara fərqli adların verilməsi haqqında əsasnamələr və qaydalar qanunvericiliklə müəyyən edilir. Dövlət orqanlarında dövlət qulluqçuları barəsində tədbiq edilmiş inzibati tənbih,
tədbirlərindən şikayət edilməsi qaydası haqqında əsasnaməyə Azərbaycan Respublikası Prezidentinin 2001-ci il 3 sentyabr tarixli 571 nömrəli fərmanla təsdiq edilmişdir. Fərmanda aşağıdakılar qeyd edilmişdir. Bu əsasnamədə dövlət qulluğu haqqında Azərbaycan Respublikasının qanununa və digər normativ hüquqi aktlara uyğun olaraq hazırlanmış və dövlət orqanlarında dövlət qulluqçuları barəsində tətbiq olunmuş intizam tənbih tədbirlərindən şikayət verilməsi ilə əlaqədar yaranmış məsələləri tənzimləyir. Hər bir dövlət qulluqçusu olunmuş vəzifənin yerinə yetirilməsinə və yaxud da lazımı şəkildə yerinə yetirilməsinə, həmçinin dövlət qulluğu haqqında Azərbaycan Respublikasının qanunu və digər normativ hüquqi aktla müəyyən edilmiş məhdudiyyətlərə əməl olunmasına görə tətbiq olunmuş intizam tənbih tədbirlərindən şikayət vermək hüququ vardır. Tətbiq olunmuş intizam tənbih tədbirlərinin ləğv edilməsi üçün Dövlət qulluqçusu 7 gün ərzində Azərbaycan Respublikası Prezident yanında dövlət qulluğu məsələləri üzrə komissiya şikayət verə bilər. Dövlət qulluqçusunun xəstə olduğu, yaxud məzniyyətdə, ezamiyyətdə olduğu vaxt həmin müddətə daxil edilmir. Şikayətlər yuxarı dövlət qulluğuna, idarə etmə orqanı, rəhbərinin yazılı şəkildə təqdim edilir. Ərzəyə aşağıdakı sənədlər əlavə edilir. Əmək kitabçasından çıxarır. İntizam tənbihinin verilməsi haqqında əmrin sürəti. İntizam tənbihinin verilməzdən əvvəl dövlət qulluqçusundan alınmış izahat. Azərbaycan Respublikasının prezident yanında dövlət qulluğu məsələləri üzrə komissiya şikayət rəsmi daxil olduğu gündən sonra 10 gün ərzində baxılır. Azərbaycan Respublikasının prezident yanında dövlət qulluğu məsələləri üzrə komissiya tədbiq edilmiş intizam tənbih tədbirlərinin ləğvi yaxud qüvvədə qalması barədə müvafiq qərar qəbul edilir. Dövlət qulluqçusu və ya intizam tənbih tədbirlərinin tədbiq etmiş dövlət orqanının rəhbəri komissiyanın qərarı ilə razılaşmadıqda, bu qərardan 7 gün müddətində Azərbaycan Respublikasının Dövlət Qulluğu İdarə Etmə Şurasına yazılı şəkildə şikayət verə bilər. Şikayətə yuxarı dövlət qulluğu idarə etmə orqanı qərarı ilə və ya 4-cü bənddə qeyd edilən digər sənədlər əlavə olunur. Azərbaycan Respublikasının dövlət qulluğunu idarə etmə şurasına şikayət rəsmi daxil olduğu gündən sonra 15 gün müddətində şikayətə baxılır. Azərbaycan Respublikası Qulluğu İdarə Etmə Şurasının tətbiq edilmiş İntizam tənbih tədbirlərin, ha belə bu məsələyə dair Azərbaycan Respublikasının Dövlət Qulluğunu İdarə Etmə Şurası tətbiq edilmiş intizam tənbih tədbirlərinin, ha belə bu məsələyə dair Azərbaycan Respublikası Prezident yanında Dövlət Qulluğu məsələləri üzrə komissiyanın qərarının ləğvi yaxud qüvvədə saxlanması barədə müvafiq qərar qəbul edilir. Bu qərarın icrası intizam tənbih tədbirlərini tətbiq etmiş dövlət orqanı və yuxarı dövlət qulluğu idarə etmə orqanı üçün məcburidir. Şikayət təqdim edilən Azərbaycan Respublikası Prezident yanında dövlət qulluğu məsələləri üzrə komissiya və ya Azərbaycan Respublikasının Dövlət Qulluğu İdarə Etmə Şurasının tələbi ilə şikayətlə əlaqədar müvafiq dövlət orqanları əlavə sənədlər tələb oluna bilər. Dövlət qulluqçusu Azərbaycan Respublikasının Dövlət Qulluğu İdarə Etmə Şurasının qərarı ilə razılaşmadıqda Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun olaraq məhkəməyə müraciət edə bilər. Dövlət qulluqçusu intizam tənbihini verərkən qanunvericiliyə tələblər, qanunvericiliyin tələblərini və onun hüquqlarının pozulduğunu iddia edərsə, Azərbaycan Respublikasının prezident yanında dövlət qulluğu məsələləri üzrə komissiya müraciət edə bilər. Dövlət qulluqçularının həvalə olunmuş vəzifənin yerinə yetirilməsi və yaxud da lazımı şəkildə yerinə yetirilməməsi, həmçinin müəyyən edilmiş məhdudiyyətlərə əməl olunmaması, qanunda başqa qayda nəzərdə tutulmayıbsa, intizam məsuliyyətinə səbəb olur. Dövlət qulluqçularına aşağıdakı imtiyaz tələbləri
tədbirləri tətbiq oluna bilər. Dövlət qulluqçularına aşağıdakı intizam tənbih tədbirləri tətbiq oluna bilər. Bunlardan ən önəmlisi hər bir qulluqçuya töhmətin yalnız biri verilə bilər bu oxuduqlarımızdan. Töhmət bir il müddətinə dək vəzifə maaşının 5%-dən 30%-a dək azalması. Həmin dərəcədə olan, lakin vəzifə maaşı aşağı olan işə keçirilməsi. Daha baş aşağı dərəcəli işə keçirilməsi. İxtisas dərəcəsinin aşağı keçirilməsi, ixtisas dərəcəsindən məhrum edilməsi, dövlət qulluğundan azad edilməsi. Tətbiq olunmuş intizam tənbih tədbirlərinin ləğv edilməsi üçün 7 gün ərzində Azərbaycan Respublikası Prezident yanında dövlət qulluğu məsələləri üzrə komissiya şikayət vermək olar. Bu zaman intizam tənbih tədbirləri 10 gün ərzində həmin orqan tərəfindən ya ləğv olunmalı, ya da qüvvədə saxlanmalıdır. Çıxarılmış intizam tənbih tədbirlərindən şikayət verilməsi qaydası bu müddaları nəzərə almaqla Azərbaycan Respublikasının müvafiq qanunvericilik yerli və məhkəmə hakimiyyət orqanları tərəfindən müəyyən edilir. Dövlət qulluqçuları qanunvericiliklə müəyyən edilmiş hallarda və qaydalarda inzibati məsuliyyətə və cinayət məsuliyyətinə cəlb oluna bilərlər. Dövlət qulluqçuları tərəfindən və onların təqsirləri üzündən dəymiş zərəli üçün qanunvericiliklə müəyyən edilmiş qaydada maddi məsuliyyət daşıyırlar. Dövlət qulluqçularının qanuna uyğun hərəkətləri nəticəsində dəymiş zərərin əvəzi tam həcmdə dövlət büdcəsinin vəsaiti hesabına ödənilir. Azərbaycan Respublikası Prezidentinin 3 sentyabr 2001-ci il tarixli 571 nömrəli fərman ilə siyasi vəzifələr tutan dövlət qulluqçularının qanunvericilikdə nəzərdə tutulan hallarda və ya qaydalarda vəzifədən çıxarıla bilər. Dövlət qulluqçusu öz hərəkətlərinin qanunliyi üçün cavabdehdir. Rəhbər işçinin göstərişinin qüsursuz sayan dövlət qulluqçusunun etirazına baxmayaraq, həmin rəhbər işçi öz göstərişini qüvvədə saxlayarsa və onun yuxarı vəzifəli rəhbər işçi həmin göstərişi ləğv etmirsə, dövlət qulluqçusu məsuliyyətdən azad olunur. Burada qanun haqqında verilib, dedik, qanunları izah elədik. Əlavələr və dəyişikliklər də burada göstərilibdir. Azərbaycan Respublikasına orden və medalların təsis edilməsi haqqında Azərbaycan Respublikasının 10 noyabr 1992-ci il tarixli qanununa əsasən Azərbaycan Respublikasının aşağıdakı orden və medalların təsis edilmişdir. Azərbaycan Respublikasının ən yüksək tərtib Heydər Əliyev ordeni, Azərbaycan Respublikasının Ali Hərbi ordeni, Şah İsmail ordeni, Azərbaycan Bayraq ordeni, Şöhrət ordeni, vətən xidmətinə görə orden, vətən uğrunda medal, İgitliyə görə medal, tərəqqi medalı, hərbi xidmətə görə medal, sərhəddə fərqlənməyə görə medal, hərbi əməkdaşlıq sahəsindəki xidmətləri medalı, Azərbaycan Respublikası Silahlı Qüvvələri veteran medalı, qüsursuz xidmətə görə medal, dövlət qulluğunda fərqlənməyə görə medal. Göstərilən orden və medalların tərtib etmək hüququ Azərbaycan Respublikası Prezidentinə məxsusdur. Dövlət qulluqçuları mükafatlandırması üçün staj müddəti azaldılıbdır. Burada qısa olaraq bu yeni bir məlumatdır. Çünki biz bəyək qanun haqqında sizə məlumatları verdik. Sadəcə olaraq burada bir balaca dəyişikliklər var və bunu da diqqətinizə çatdırmağa çalışmaq istəyirəm. Prezident İlham Əliyev Azərbaycan Respublikası Prezidentinin
2002-ci il 24 avqust tarixli 774 nömrəli fərman təsdiq edilmiş dövlət qulluqçularının mükafatlandırmasının növləri və qaydaları haqqında əsas naməyə dəyişikliklər edilməsi barədə fərman imzalayıb. Fərman əsasən 6-cı hissəsində 1 il sözləri 6 ay sözləri ilə əvəz edilir. 6-cı hissədə deyilir, dövlət qulluqçularının kollektiv mükafatlandırması staj müddəti 1 il başa çatmamış olan qulluqçuya şamil olunmur. Eyni zamanda fərmanda qeyd olunur ki, 10-cu hissədə isə attestasiya komissiyasının tövsiyəsi sözləri xidməti fəaliyyətinin qiymətləndirilməsinin nəticəsi sözləri ilə əvəz edilsin. Dövlət qulluqçularının üzərinə qoyulmuş vəzifələrin yerinə yetirilməsi, onlardan son dərəcədə böyük məsuliyyət, zəhmət, yüksək təşkilatçılıq qabiliyyəti, cəmiyyətdə baş verən hər bir hadisəyə dərhal və düzgün reaksiya vermək, operativ qərarlar qəbul edərkən onların icrasını sona dək təmin etmək və bir çox başqa müsbət keyfiyyətlərə sahib olmaq tələb edilir. Dövlət qulluqçusu dövlətin idarə etmə sisteminin güzgüsüdür və bu güzgünün şəffaf, ləkəsiz olması hər bir dövlət qulluqçusunun hərəkətində, davranışında olmalıdır. Hər bir şəxs bilməlidir ki, dövlət qulluğunda olmaq imtiyaz deyil, məsuliyyətdir. İnsanlara xidmət imkanıdır. Tutduğu vəzifənin səviyyəsindən və əhəmiyyətindən asılı olmayaraq, dövlət qulluqçusu həmişə xatırlamalıdır ki, o xalqın xidmətçisidir. İnsanlara xidmət, onların qayğıları ilə yaşamaq onun əsas vəzifəsidir. Ümumi milli lider Heydər Əliyev hər bir vəzifəli şəxsdən ilk növbədə mənəvi şəffaflıq, dövlətin qanunlarına riayət etmək, öz işinə sədaqət tələb edirdi. O hamını öz yerində, öz vəzifəsinə uyğun məsuliyyət daşındığını xüsusi qeyd edirdi. Hamıya təvəzzükar olmalı, vəzifədən sui-istifadə etməməli, heç kəsin xüsusi statusu arzusunda olmasını tövsiyə edirdi. Qanun qarşısında hamının bərabər olduğunu dönə-dönə xatırladırdı. Azərbaycan dövlətinin günü-gündən güclənməsi, cəmiyyətdə böyük həmrəliyin və birliyin hökm sürməsini bu aydın göstərirdi. Azərbaycan Prezidenti İlham Əliyev dediyi kimi, daxili sabitlik, ictimai siyasi asayişin xalqa iqtidarı arasında olan birlik bütün bu amillərin hər biri ölkənin uğurları, inkişafı üçün vacibdir. Diqqətinizə görə təşəkkür edirəm. Əgər qulaq astınızsa da çox yaxşı və qüsurlarımız oldusa da xahiş edirəm, özürlü sayın. Çünki bu ev şəraitində hazırlanırdı.